Danışaq da bir-bir danışaq, bir-bir. Всё, давай, реки вер, настроение гаратма başlayaq. Qardaş, belə çalmaq mümkün deyil. Bir dəqiqə. Qoyacam ağzı üstü, qoy. Bəlkə də dilimdən bu şarkı düşmək. Partladaq da qadan al. Dəyişdi zəmanə, dəyişdi dünya. 5, 6, İngiliz kurslarına gedənlə sonra təmiz qarışdırmışam. Biz səhv edə bilim, biçin farkı.